Sağ olun, sizə müraciət etmək istəyirəm. 44 günlük vətən müharibəsi dövründə informasiya müharibəsində fəal iştirak edən bir media üzvü kimi, vətəndaş kimi, yəni hər bir formada biz sizi yəni adlandıra bilərik və maraqlıdır ki, orada fəaliyyətinizi çox gözəl bildik. Əslində, son dövrlərdə məhz aksiyadan xəbər almaq üçün biz səhərə qədər gözünü yummayan iştirakçılarımızın, onlardan biri də sizsiz, o canlı yayımlarını izləyirdik. Bax, bu aksiya sizin xatirinizə necə yazıldı? Ən çox, bax, maraqlı, yadda qalan məqamlar sizin üçün hansılar oldu? Bəli, mən yenidən səbirsizliklə ora qayıtmağı gözləyirəm. Demək olar ki, çamadan əhvalındayım və ilk fürsətləcə yenidən həmin aksiyaya dönərək, orada həm jurnalist, həm də vətəndaş kimi missiyamı yetirmək arzusu ilə alışıb yanıram. Sualınıza gəlincə çox maraqlı məsələdir. Yəni, Azərbaycanın taleyində Qarabağın ekologiyası mövzusu ikinci dəfədir qalxır və çox maraqlı bir paralel. Mən orada olanda gözümün qabağından getmirdi. 80-ci illərin sonlarında sonradan Azadlıq Meydanı adlanan Lenin Meydanında böyük ümumxalq mitingləri başlamışdı. O zaman yəni, hamı bunu bilir, bir də xatırladım. İlkin olaraq tələb nə idi? Topxana meşəsinin qırılması. Bəli. Topxana meşəsinin qırılmağı nə deməkdir? Qarabağın ekologiyası sualı. Yəni, Azərbaycanın bütün müstəqillik tarixi, yeni müstəqillik tarixi əslində Qarabağın ekologiyası sualının qoyulmağından başlamışdı. Birinci, bu paralel daim mənim gözümün qabağında və xatirimdə dururdu. Yəni, ilk dəfə, sanki biz bunu bir dəfə keçmişik, hər şey buradan bir dəfə başlayıb. Yəni, mən bunu həm də niyə deyirəm? Bəziləri məsələnin ekologiya şəklində qoyulmağına bir az ağız büzməyə çalışır, bəziləri zarafata salmağa çalışır, ekoaktivistlərlə bağlı qeyri-ciddi fikirlər deyənlər var. Qarabağın ekologiyasının Azərbaycan tarixində nə demək olduğunu biz 80-ci illərin sonlarında Topxana meşəsini müdafiə tələbi ilə başlayan mitinglərdən gördü. Yəni, buna əsla qeyri-ciddi yanaşmaq olmaz. Biz bu tarixi bir dəfə keçmişik. Və ikincisi, o meydanda olanda insanlar tonqallar qalıyırlar, əllərini tonqala tutub qızınmağa çalışırlar. Şuşanın dağ gecəsi, şaxtalı, ayazda olur. Mənim yerinə yadıma 80-ci illərin sonunda o vaxt ki, Lenin sonradan Azadlıq Meydanı adlanan meydanda insanları necə tonqallar qurub öz tələblərini müdafiə eləyərək həmin meydanda gecələməyi düşürdü. Onda təbii ki, mən uşaq idim, atam məni oraya aparmışdı. Amma gözümün qabağındadır bütün o tonqallar, əllərini tutub isinən insanlar. O vaxt tələb azadlıq idi və əslində indi də tələb azadlıqdır. Bəli, ekologiya ilkin tələbimizdir, amma bunun özü də azadlığa xidmət edir. Biz niyə Qarabağın ekologiyasını nəzarət edə bilmirik? Çünki bizim ora getməyə azadlığımız məhdudlaşdırılıb. Yəni, ekologiya deyirik, azadlıq yadda. Baxın, bu iki paralel mənim üçün çox vacib və əhəmiyyətli görünürdü. Hüsam Əli, baxın, biz fikir verdik ki, məlumatlıq ümumiyyətlə bir çox problemlərin qarşısını alır və ətraflı məlumat verildiyi üçün elə aksiya iştirakçıları, elə sizin də simanızda dəfələrlə oradan canlı yayımlar etdiyiniz üçün Fariz müəllim də səhifəsində, misal üçün, sosial şəbəkələrdə profillərini biz bunların hamısını müşahidə edirik. Eyni zamanda elə Azərbaycan televiziyası özü mütəmadi olaraq bir televiziya kanalı kimi orada baş verən proseslərlə bağlı ətraflı məlumatlar verir vətəndaşlar və bu üzdən də, bu səbəbdən də dezinformasiyalar axınını, misal üçün, biz müşahidə etmədik. Amma Ermənistan tərəfindən və ya müəyyən qüvvələr tərəfindən biz fake newslarla qarşılaşdıq. Bax, bu fake newslardan ən, belə deyək də, ən diqqət cəlb edən, diqqətə tutan hansılar idi və ona Azərbaycan tərəfi, vətəndaş cəmiyyəti, bax, bu fake-lərə necə cavab verdi? Bunu bilmək istəyərdik. Fake-lər həqiqətən həddindən artıq çoxdur və ifadəyə görə üzr istəyirəm, həyasız fake-lərdir. Ən geniş yayılmış pseudo-tezis belədir ki, Azərbaycan Xankəndidəki ermənilərin genosidini həyata keçirilir. Güya ki, biz onları ac qoymaqla, soyuqda, qazsız qoymaqla blokadada saxlayıb, dondurub, acından öldürmək istəyir. Yəni, bu çox həyasızcasına, utanmazcasına düşünülmüş bir yalandır. Amma buna baxmayaraq, ermənilər bütün dünyada bunu beynəlxalq təşkilatlara yayırlar. Twitterdə geniş kampaniyalar keçirdilər. Avropadakı BMT-nin və onun, BMT-nin daha doğrusu Amerikada BMT-nin mərkəzi qərərgahının Avropadakı ixtisaslaşmış qurumlarının qarşısında erməni uşaqların əlinə plakat verib şəkillərini çəkirlər. İravanda, Xankəndində həmin aksiyaları yerinə yetirirlər. Yəni, bu tezisin yalan olduğunu göstərməyin ən yaxşı yolu elə sizin dediyiniz kimi Azərbaycan mediasının və fəalların həmin o hadisə meydanındakı işidir. Amma
Bu açığı azdır. Çünki biz bunu daxili auditoriya üçün edirik. Xarici auditoriyada, xüsusilə ingilis dilli xəbər məkanında, rus dilli xəbər məkanında fəaliyyəti gücləndirmək lazımdır və burada diasporun köməyinə həqiqətən də bizim ciddi ehtiyacımız var. Düzdür, müəyyən mənada diasporumuzdan dəstək var, amma azdır, səmimi deyim, azdır və bizim verilişə baxan diaspor nümayəndələrinə mən istəyərdim müraciət edeyim, bilmən, belə bir haqqım varsa onlara müraciət eləmək, çünki bu məsələdən qıraqda qalmayın, hazırda sizin yardımınıza çox ehtiyac var. Ermənilərin o fake tezislərinə, bu artıq fake newsdan da keçib, bu fake tezislər və fake ideologiyadır. Yalandan yaradılan bir obraz ki, güya Azərbaycanlıların yolu bağlamaqda məqsədi erməniləri məhv etməkdir. Əsl məqsədin nə olduğunu heç dillərinə belə gətirmirlər. Əvvəlcə belə bir fake xəbər yaymışlar ki, orada çıxan insanlar hakimiyyətin sivil forma, mülki forma qeydirdiyi xüsusi təyinatlılardır. Yəni, asılın deyim ki, mənim ora dartıb aparan amillərdən biri də bu oldu ki, şəxsən mən gedib o meydanda sual vermək istedim ki, baxın, kimdir burada xüsusi təyinatlı, mənəmmi, yanımdakı dostlar, yoldaşlardır mı xüsusi təyinatlı? Niyə? Hamısı sıravi vətəndaşlardır, əliyalı, sivil formada. Utanmadan bu şəkildə feykləri yayırdılar. Mən düşünürəm ki, bəli, bu məsələdə diasporumuzun, Azərbaycanın daxilindəki xarici dilli jurnalistikamızın maksimal gücü ilə çalışmağına ehtiyac var, amma xüsusilə diasporumuzun.